tabutuna bükülən bayraq bir daha yenmə səmalarda dalğalan. Ulu torpaq, atalardan, babalardan yadigarsan. Sən qəhrəmanlar yurdusan. Şəhid qanı ilə yoğrulmusan. Azərbaycan, Azərbaycan, Azərbaycan. Arzusu ürəyində qalan bu gənc əskərin solmuş baharı vətən yolunda. Bu narkan talihin qısa ömrün adın şəhid yazdılar məzar daşında. O dünyasında çox az bahar görüb. Onsuz aylar, illər çox qəmli ötüb. Bir payız səhəri gözlərin əbədi yumub, qopub ömrün yarpağı cavan yaşında. Hərdən görüşürük onunla rüyada. Deyir, bilirəm, işin çətin oldu dünyada. Söz vermişdim qaydacağam yağışlar, qarlar yağanda. İndi bildim ki, bəzən yaşıl yarpaqlar da solarmış baharlarda. Məni bağışla ki, səni gözü yaşlı qoydum bu vəfasız yollarda. Dərdimlə səni də qocaltdım cavan yaşında. Bax, bizlər həqiqətən də, mən 5 il əvvəlki şəkillərimizə baxıram buradakına. İndi baxıb görürəm ki, nə qədər qısa zamanda bizlər dəyişildik. Biz bu qocalıq deyilən bir yolu 20 ilə 30 ilə getmədik. Biz bunu 1 ildə, 40 gündə, bəzi 3 ayda, bəzi 2 ildə getdik. Və bəzi yoldaşlar da heç getmədi. Çünki veclərinə də deyil. Amma mən burada qəmlənənləri görmüşəm həmişə, sızıldayanları görmüşəm. Ola bilsin, bəzi insanlar var burada, analarımızdan da var ki, onları kövrələn görmürük. Amma onların daxili dünyası elədir ya. Matəmlidir, qəmlidir, kədərlidir, hüzünlüdür. Bax, belə bir çətin günlər yaşamışıq, yaşayırıq da. Kimsə də bizi qınamasın ki, belədir. Oğlum qəhrəmandır deyənə neynəməliyəm ki? Axı, mənim də arzularım vardı. O daşın altında bilirsən nələr yatdı. Necə qızıldan qiymətli bir canlar yatdı orada. O qələbəni onlar elə belə havayı gətirib vermədilər bu xalqa ki, gedin sevinin, maşınlarımızdan da bayraqlar yerlədir. Ondan ötəri ölmək lazımdır, qandan keçmək lazımdır. Bax, bu cür qəhrəmanlarımıza borcluyuq. Burada yatan hər bir qəhrəman bu yolu keçirdi. Bax, əvvəlkilər də, sonrakılardan əvvəl əli yalın döyüşdülər. İndi də itkinlərimiz bir-bir tapılır, getirilir. Allah onlara da rəhmət eləsin ki, ata-anaları yolların gözləyə-gözləyə öldülər. Onların adını çağırıb ağlaya-ağlaya getdilər. Vətən bu cürünə vətən olur, mənim qardaşlarım. Başqa cürünə vətən olmur. Vətən o vətəndir ki, uğrunda ölə biləsən. Onun uğrunda canından keçə biləsən. Mən kimi ilənsə, canı ilənsə öz canımı müqayisə eləmərəm. Çünki mən şərəfli yol keçirəm və bunu yaşayıram. O isə bunu yaşamır. Niyə mən özümü ona müqayisə eləməliyəm? Əlbəttə ki, mənim oğlumun vətənidir. Gedməlidir də. Allah sizdən razı olsun, bacılar, qardaşlarım, sizləri yordum. İnşallah həmkarlarım var burada.